Allahümme ağfir li hayyina ve meyyitina ve şahidina ve gâibina ve sagîrina ve kebîrina ve zekerina ve unsana. Mənə elə gəlir, yoxsa hava istidir? Deyəsən, sənə elə gəlir. Bəs balacanın vəziyyəti necədir? Yaxşı olacaq. Yəqin o da sənin də şəhərdə qalacaq. Yox. Xalam ona baxacaq. Bildim. Mənim də bir xalam var idi. Vəhşi bir nəyon başını tapdalamışdı. Başını sanki bədəninə ayırmışdı. Yaman da böyük başı var idi. Digə qadınlara nisbətən onun başı sanki, özür istəyirəm. Xalava görə heyfsilənirəm. Hə. Mən də anana görə heyfsilənirəm. Yaxşı. Bismillahirrahmanirrahim. Maliki yavmiddin. İyyâke nebudu ve iyyâke nesteyn. İndine sıratal müstəqim. Sıratal lezine nəmtə. Aleyhim fəğril məğzubi. Aleyhim ve lezal. Uşaqlar, bugündən sonra bir-birinizin qayıtına qalmalısınız. Bacardığınız qədər bir-birinizə dəstək olun, bir-birinizə kömək olun. Bugündən sonra siz bir-birinizə arxa dayaq olmalısınız. Belə, mənim harada olduğumu bilirsiniz. Əgər nəsə lazım olsa mənə deyə bilərsiniz. Get başıboş arvadın qayğısını al, bizim yox. Niyə acı? Heç nə olmaz. Düz deyirsən, bəzən başıboş ola bilir. Oh, tamamilə unutmuşdum. Mütəxəssis ananızın şalvarına dolaşanda öldükdən sonra təbii ki. Düşünürəm ki, bu ananızın eləmək istədiyi arzular siyasıdır. Əlbəttə, xəstəni aparmamışdan qabaq. Qorxuram, indi onun heç bir əhəmiyyəti olmaz. Bu onu geri qaytarmaz. Düzdür, o sadəcə bir şəkildir. Əlindəki siyahını görə bilərəm. Ya uzaq başı divardan asacaqsınız, ya da harası atacaqsınız qalacaq. Özür istəyirəm. Özür istəyirəm. Allah sizi qorusun, uşaq. Şəhərdə yemək pişirmirlər. Niyə? Poxtadır. Xalanın yeməklərini bəyənəcəksən, o daha dadlı pişirir. Sənə dedim ki, xalacilə getmirəm. Etiraz eləmə. Mən burada qalıb fermaya baxacam. Sənin qayğıya ehtiyacın var, fermanın yox. Həyatımı burada keçirmək istəmirəm. Sənə də analıq eləməyəcəm. Balaca! Niyazi! Niyazi getməliyik, gəl! Niyazi! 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 Niyazi, haradasan? Niyazi! Əsəbləşməyəcəm, Niyazi! Getməliyik! Niyazi! Aha, yox, yox, onun da ayəsi deyiləm, qardaşımdır.
bir dəqiqə atıram şəkilləri sizə. O tək qala bilməz. Tək qalsa başda çox bir şeylər gələr. Balaca. Balaca, sən axtarmıram bir yağda. Neyindirsən burada? Bir yağda sən axtarmıram mən. Arzın ömrə bir, yox öyrənin. Zarafat edirsən sən. Zarafat eləyənə oxşuyuram görmən. Gəl, gəl, gəl gedək. Xala bizi gözləyir, gəl. Anamın arzu siyahısı. Bunu etmədən heç bir yaradan getməyəcəm. Onu eləmək istəyirdi yaşayanda. Gəl, gəl biz gedək. Mən elə düşünürdüm ki, sən, mən, anamın arzuları. Yaxşı, yaxşı. Onları bitirib gedirik hala gilə. Yaxşı. Neçədə arzu var orada? 100. Nə? 100? Arzu nömrə 1. Yoq öyrənmək. Buraxdım balaca. Bu nə idi belə? Arzu nömrə 5. Klassik roman oxumaq. Nə gələn, nə gedən olacaq. Sadəcə hər şeyin öz yolunda getməz. Niyazi, sən nənəm, kitab oxuyuram sənə. 11-ci arzu, yarıçılpaq model olmaq. Bəlkə biraz tez çəkinsən, mənə heç xoş deyil. Sən nənəm. İkinci arzu, rogatkadan daş atmaq. Arzu nömrə 54. Rəngli işıqlar altında rəqs edir. Yetmiş birinci arzu, arabayla gəzmək. Səksən birinci arzu, tüstüləmək. Bəli, şəhərdən biraz aralıdır. Olar mümkündür. Mümkündür. Mən özüm sizlə əlaqə saxlayaram. Bəli, tamam, oldu. Doxsan doqquzuncu arzu. Paraşotdan atlamaq. Niyaz, bəlkə bunu eləməyək. Bu ağılsızlıqdır. Bu ananın arzusu idi. Anamız bir arzunu eləməsə olar məncə. Yox, eləməliyik. Eləməyək, Niyazi.
Gəl biraz danışaq. Bir dəqiqə keçər. Kəs səsini. Fermaya baxmaq istəyirsən. Bir dənə şəkli qoruya bilmədin. Ağılsızsan. Mən ağılsız deyiləm. Səncə anam buna nə deyərdi? Bəs səncə sən anamın evini satırsan. Anam buna nə deyərdi? Evin nə mənası var? Heç kim orada qalmaq istəmir. Mən istəyirəm, xiyar. Neynirsən? Sən nənə? Neynirsən? Anamın yarısını götürürəm. Dayan, nə neynirsən? Çək əlini! Əşyalarını yığ. Xala gilə geysən. Gecikdiyim üçün özürlü say. Arvadımdan boşandım. Amma peşman deyiləm. Əksə niyə belə gec boşandığımı yedir düşünürüm. Həh, alaca, hazırsan? Qara gelsin. Əgər gediriksə, gedim kutqamı götürüm. Görürəm. Bir balaca eksperiment aparmışsın. Yo. Bunu o elədi. Siyahda hər şey eləməyə mənə məcbur elədi. Kəş o siyahını verməzdin ona. Mən ona siyahı verməmişəm. Nə? Sən özün dedin ki, bu sizə lazım deyil. Allahım, bəlkə də pis bir şey eləmişəm. Anam cənnətdədirsə, ona deyin məni bağışlasın. Və ona deyin, onu çox istəyirəm. Biyax, molla ilə danışdım. Elədiyimiz bütün bu gülməli şeylər, siyahda olan bütün arzular... Bilirəm. Ən pisi bilirsən nədir? Bilirəm, qardaşım, bağışla məni. Ən pisi odur ki, anamızın siyasını tam yerinə yetirə bilmədik. 99-da dayana bilmədik, hə? Anamız buna nə deyərdi? Sən hələ evi satmamısan? Yox, hələ yox. Satacaqsan? Neynirsən orada? Neynirsən orada? Yüz birinci arzum. Son arzum iki oğlumdu. Balaca və sən. Yenidən yaxşı yoldaş olub.
Onunla bir yerdə qal. Fermada. Və bir də yeməkləri dadlı bişir. Yaxşı. Başa düşdüm. Bunu fikirləşərəm. Mən də anam üstündə arıqıram. Mən də. Fu, sən yenə bıraxdın? Bu mən deyildim. İnəklərdir. Fu, balaca çox pisik gəlir. Yaxşı, yaxşı. Mən idim. Bunu mən eləmişəm. Mənə mahnı oxu, qardaş. Yaxşı. Fikrimdən gecələr. Mən burada qalacam, fermaya baxacam. Qalacam. Qalacam. Mən burada qalacam. Cız. Qalacam. Bir də. Qalacam. Yox, yox, bir də cümlə. Mən düşünürdüm bu gözəl olardı. Sen bu çok sağa gitme. Harada durmuşsan orada da her sözler bitirin de. Xetar tar, xetar tar, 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 səbir ol. Şalvanı çek. Bırak eldekini, taptı. Bırak. Kaç, kaç. Sonmadan aşağı. Bak taptı da. Ben Mustafa'yı seviyorum. Top. Gel. Ne okursun o?